qoy başqaları mübarizə aparsın, mən də bəhrəsini görərəm deyəcəksə, bu proseslər biraz uzanacaq. Təəssüf ki, Azərbaycan hakimiyyəti ölkəni sosial partlayışa doğru sürükləyir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Gültəkin Hacıbəyli deyib. İqtidarın bütün siyasəti Azərbaycan xalqının susqunluğu üzərində qurulub. Ancaq mən inanıram ki, bu xalqı sona qədər belə aciz durumda saxlamaq olmayacaq deyə Gültəkin Hacıbəyli əlavə edib. Məni narahat eləyən bir reallığı sizinlə bölüşməliyəm. Təəssüf ki, Azərbaycan hakimiyyəti ölkəni sosial partlayışa doğru sürükləyir. Yəni, o söhbətimizin əvvəlində də dediyimiz kimi bütün stafqasını o Azərbaycan xalqının çarəsizliyinə və acizliyinə qoyub ki, bu xalq dinməyəcək, bu xalq danışmayacaq, bu xalqı nə qədər əssən də, nə qədər boxsan da haqqını deməyəcək. Ona görə də hər kəsin haqqını verək, amma bir bu xalqın haqqından nə qədər siri kəsə bilərik. Bax, hakimiyyətin əsas hesablaması bunun üzərindən edilir. Amma mən əminəm ki, Azərbaycan xalqı Rus imperiyasının, Rus tanklarının qarşısından qorxmayan, iradə göstərən, dəyanət göstərən bir xalqdır. Və onu sona qədər bu qədər aciz bir durumda saxlamaq olmayacaq. Sadəcə mənim narahatçılığım ondan ibarətdir ki, proses sosial partlayışa doğru gedir. Azərbaycan hakimiyyəti bu prosesi dinc müstəvidən bax o sosial partlayış müstəvisinə sürükləmək istəyir və bu mənim üçün şəxsən məqbul variant deyil, arzu olunan variant deyil. Mən proseslərin sivil bir müstəvidə, konstitusion müstəvidə cərəyan etməsini istəyirəm. İstənilən halda Azərbaycanı bu hakimiyyət nə qədər Suriya yoluna sürükləsə də, nə qədər Türkmənistana çevirmək istəsə də, nə bu xalq türkmənləşəsi deyil, Türkmənistana çevrilməyəcək Azərbaycan, Azərbaycan xalq bunu imkan verməz. Nə də ki, Suriya variantı burada keçməyəcək. Amma bu proseslərin önünü almaq üçün, daha tez bir şəkildə bu əzabdan qurtarmaq üçün, bu məşəqqətli həyatdan qurtarmaq üçün ki, bu həyat daha da ağırlaşacaq. Çünki sosial şərtlər bunu zəruri edir. Bahalaşma dalğası davam edəcək, qiymət artımı davam edəcək. Deməli, hətta devalvasiya belə qaçılmazdır və yeri gəlmişkən inflyasiya elə bir yüksək həddədir ki, elə faktiki olaraq, yəni devalvasiyadan sonra üzləşdiyimiz situasiya bənzər bir situasiyayla üzləyək. O baxımdan bütün bunlardan daha tez müddətdə qurtulmaq üçün Azərbaycan xalqı daha fəal olmalıdır, daha aktiv olmalıdır. Bax, deyə bilərsiniz ki, bizə öz bu fəallığı nədə ifadə edək? Ən azı sosial şəbəkə üzərindən. Bax, biz danışırıq, bizim çıxışlarımızı dinləyin. Niyə bizi, məsəl üçün, minlərlə insan dinləsin, 10 minlərlə dinləməsin? Bizim çıxışlarımızı 100 minlərlə insanlar dinləməsin? İnsanlar şərh yazmasın, mövqe bildirməsin? Biz bu ictimai fikrin ifadəsi daxil, bu ictimai rəyin, ictimai gündəmin ifadəsidir və bu Azərbaycan hakimiyyətinə təsir etməyə bilməz. Azərbaycan hakimiyyəti insanların kütləviliyini görəndə təbii ki, addım atacaq. Biz uşaq pulu tələb edirik. Vahid bəy də, biz də kampaniyalar aparırıq. Siz də Rüfət bəy qoşulursunuz, aktiv şəkildə bu kampaniyaya dəstək verirsiniz. Amma görünür, hələ xalqın bu kampaniyada iştirakı o qədər kütləvi deyil ki, Azərbaycan hakimiyyəti bundan çəkinsin və bunun qarşısında addım atıb uşaq pulunu təmin etsin. Bu baxımdan, bilirsiniz, el gücü sel gücüdür. Hər şey Azərbaycan xalqının əlindədir və inanın ki, bax, bugün o insanlar var, deyirlər ki, mənim əlimdən nə gəlir ki, mən heç nə edə bilmərəm. İnanın ki, siz hələ anlamırsınız ki, siz hamınız birlikdə nə qədər böyük gücsüz. Çünki ən böyük xalqdır, xalqdan daha böyük güc yoxdur, xalqdan daha böyük qüdrət yoxdur. Amma yetər ki, xalq özün nə qədər güclü bir deməli, faktor olduğunu anlasın.